AR24 Nefrində xəbər mərkəzimizdə gündəmdə xoş gördük dəyərli izləyicilər. Gündəmin bu saatında da önəmli xəbərlərimiz var. Eyni zamanda həm də geniş müzakirələrimiz olacaq, həm siyasi, həm də hərbi aspektdə. Əlbəttə ki, ilk olaraq isə önəmli bir neçə xəbərimiz var, onları çatdıraq. Azərbaycan Prezidenti İlham Əliyevin Pakistan İslam Respublikasına dövlət səfəri başa çatıb. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Pakistan Hərbi Hava Qüvvələrinin Nurxan bazasında Prezident İlham Əliyevin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Azərbaycan Prezidentini Pakistanın Daxili İşlər Naziri və digər rəsmi şəxslər yola salıblar. Xocalıda azərbaycanlılara qarşı soyqırımı törətməkdə və terrorçuluqda təqsirləndirilən Raşid Belqanyana hökm oxunub. Hökm Sabunçu rayon məhkəməsində Füzuli hərbi məhkəməsinin hakimi Əli Süleymanovun sədrliyi ilə keçirilən məhkəmə iclasında elan edilib. Belqanyan 15 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edilib ki, o 5 ili həbsxanada, yerdə qalan hissəsi isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Bəli, indi isə gündəmin müzakirəsinə başlamaq istəyirik vaxt itirmədən. Fransa Prezidenti Emmanuel Macronla Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğan arasında görüş olub və görüş zamanı Azərbaycan və Ermənistan arasındakı münasibətlərin tənzimlənməsi müzakirə edilib. Eyni zamanda digər məsələlər də var. Əlbəttə ki, görüşün detalları hələ ki açıqlanmayıb, amma istəyirik ki, ümumilikdə bu məsələ üzərinə regionda baş verən proseslər, eyni zamanda müxtəlif ölkələrin regionla bağlı maraqları və sülh prosesinin üzərində ki, açıqlamaları ilə bağlı gündəmin müzakirəsinə başlayaq. Əlbəttə ki, studiyamızın qonağı ilə başlayacaq müzakirələr. Studiyamızın qonağı isə siyasi şərhçi Emil Həsənovdur. Emil bəy, xoş gördük sizi. Çox sağ olsun. Emil bəy, elə vaxt itirmədən istəyirik ki, ilk olaraq təqdim etdiyim xəbər üzərində başlayaq müzakirələrə. Erdoğan və Macron arasında telefon danışığı olub. Macron bir müddət idi ki, ölkə daxilindəki seçkilərə başı qarışmışdı, amma artıq görürük ki, yenidən Cənubi Qafqazdakı proseslərə aktiv olaraq müdaxilə etməyə başlayıb. Nə düşünürsünüz telefon daha doğrusu görüş zamanı? İlk olaraq hansı məsələlər müzakirə olunub Cənubi Qafqazla bağlı və pərdə arxası hansı məqamlar ola bilər burada? Təbii ki, qeyd edildiyiniz kimi indi NATO sammiti Vaşinqtonda keçir və orada da bir platformadakı bir sıra dövlət başçıları, bir sıra məsələləri qeyri-rəsmi də olsa çözə bilərlər. Həmçində deyək ki, Ukrayna məsələsi, Fikstər Orbunun məsələsi, Azərbaycan məsələsi, Ukrayna, Ermənistan məsələsi və dediyiniz kimi Fransada parlament seçkiləri ilə bağlı bir sükut əmələ gəlmişdi ki, Macron aktiv deyildi, bilmirdi ki, hökumət necə formalaşdı. Təbii ki, indi çoxluq parlamentdə Fransadadır və hökuməti o formalaşdıracaq və siyasət dəyişməyəcək. Təbii ki, Macron bunu dedikdə də Cənubi Qafqazla olan planlar dəyişmir və bir fikir yaranır ki, Macron vaxt olmaq istəyir. Dediyimiz kimi, burada bir sıra məqamlar var, həm hərbi texnika ilə bağlı ki, satılır, verilir Ermənistana və bu texnika müdafiə texnikası deyil, bu hücum texnikasıdır və s. məsləhətçilər və Avropa İttifaqının monitoring komandası məsələsi var ki, orada fəaliyyət göstərir. Lakin təəssüf olsun ki, bu bir sözlərdir. Arxasında hələ ki, bir aksiya, bir hansısa bir addım görsənmir. Amma təbii ki, Erdoğanla olan görüş pozitiv məqamlara çağırda bilər. Yəni, Macron da realist adamdır, anlayır ki, bir sıra məqamlar. Burada Afrika faktoru var. Deyək ki, Afrikada bir sıra vəziyyətlər dəyişir və Fransanın xeyrinə deyil. Deyək ki, Afrikada Türkiyə də aktivdir, indilərdə Rusiya da aktivdir. Bir sıra diplomasiyada deyilən kvipraqvo prinsipləri var ki, siz mənə, mən sizə. Yəni, məsələ Fransa ilə bağlı yalnız Cənubi Qafqazda cərimə eləmir. Görün məsələləri Afrikada və yaxın Şimali Afrikada da üzə çıxa bilər. Aydın, Emin bəy, digər tərəfdən biz qeyd elədik ki, bu danışıqların Azərbaycan-Ermənistan arasındakı sülh müqaviləsi istiqamətində, sülh müqaviləsi üzərindəki danışıqların alqışlanması ilə bərabər həm də bir də pərdə arxası məqamları var. Biz bilirik ki, Fransanın mövqeyini, Ermənistanın silahlandırması, aktiv olaraq bölgədəki proseslərə qarışması və həm də daxili işlərimizə qarışmağa çalışması. Odur ki, nə düşünürsünüz? Pərdə arxasında hansı məqamlar ola bilər? Ümumiyyətlə, Fransanın hazırki dönəmdə yenidən aktivləşməsi nədən xəbər verir? Yəni, bilirsiniz, məsələ burada yalnız Fransa və Cənubi Qafqaz deyil. Mən deyim ki, burada Ukrayna faktoru da var. Deyək ki, tanıdığı qədəndə Ukrayna məsələsi də var ki, orada da Türkiyə orada da aktivdir. Bir sıra Türkiyəyə qarşı da olan sıxma mexanizmlər var ki, Türkiyənin aktivliyini azaltmaq.
Yəni bir görürsünüz ki, Ukrayna məsələsində Türkiyə aktivdir. Qafqaz məsələsində Türkiyə aktivdir. Yəni aktiv deyəndə nəticələri həmişə müsbətdir. Avropa İttifaqında bir sıra problemlər var və deyək ki, Viktor Orban həm türk dil ölkələrlə bağlı proseslərdə iştirak edir, həm indi Vaşinqtonda Trump-la görüşür. Kiyevə gedir. Bilirsiniz, deyəndə Fransa və Cənubi Qafqaz bu yalnız Macron anlayır ki, bu məsələ Fransa və Cənubi Qafqaz məsələsi deyil. Burada deyəndə ki, hüquqi aspektlərin deyəndə Türkiyənin bu regionda olmağı normal haldır ki, bunun ümumi sərhədləri var. Amma Fransanın, deyək ki, beynəlxalq hüquqa əsasən Afrikada müvafiq bazaları olduqda yeni bir təkan mərkəzi yaratmağa cəhdləri o həm onu alır ki, burada məsələ yalnız Ermənistanın maraqları deyil. Burada yalnız Fransanın Cənubi Qafqazda yeni bir mövqelərin açılmasıdır. Yəni öz maraqlarından çıxış eləyərək yenidən proseslərdə yəni, aktivləşir. Ermənistan bir vasitədir ki, onun arasında deyək ki, bu məsələlər cərəyan edir. O bəllidir, hə. Yenidən aktivləşməsi məsələsi bəli, də elə bunlardan təbii qaynaqlanır deyirsiniz. Hökumət formalaşıb, baş nazir təsdiqlənib, xarici siyasəti forması dəyişməyəcək. Həmin formatda da qalır. Yəni Macronun qorxuları bir növ artıq getdi. Bəli. Çünki sağçılar ilk turda üstünlük qazanmışlar. Le Pen-ə qarşı indi cinayət işi açılıb. Atal baş nazir olaraq istefa verib, onun istefası qəbul olunmur. Yəni həmin baş nazir qalır, deməli kabinet qalır, xarici siyasət də qalır. Bu dəyişmir. Aydınım. Eyni zamanda Emir bəy, digər tərəfdən də Ermənistandakı vitse spiker Rumen Rubinyanın bir açıqlaması var. BRICS ölkələrinin X parlament forumu zamanı belə bir açıqlaması olub ki, İrəvan Azərbaycanla sərhədlərin delimitasiya prosesini davam etdirməyə və qısa müddət ərzində sülh sazişi imzalamağa hazırdır. Hətta kommunikasiyalar məsələsinə də toxunub, Ermənistan regional kommunikasiyaların açılması ilə bərabər beynəlxalq tranzit marşrutlarının bir hissəsi olmağa da nəinki hazırdır, hətta bunlara maraqlıdır da. Belə bir açıqlama gəldi Ermənistan tərəfindən. Ermənistan tərəfindən kommunikasiyalarla bağlı açıqlamaları artıq təzə-təzə eşitməyə başlayırıq. Çünki ilk dövrlərdə əlbəttə ki, delimitasiya, demarkasiya məsələləri önəmli idi. Bununla bağlı biz çoxlu açıqlamalar, çoxlu prosesləri gördük. Və son dövrlər hətta Paşinyandan konstitusiyayla bağlı açıqlama da gəldi. Amma Rubinyanın bu açıqlaması kifayət qədər önəmlidir. Hətta deyir ki, Ermənistan bütün bu məsələlərdə nəinki hazır olmaqla bərabər həm də maraqlıdır deyir. Nə düşünürsünüz? Bu açıqlama nədən xəbər verir? Yəni, belə deyir, Rubinyan yuxarı təbəqəli bir danışılıqda yuxarı təbəqəli şəxs deyil. Yəni, deyək ki, bunu desəydi Xarici İşlər Naziri, Baş Nazir və yaxud parlamentin spikeri, bu bir, bunu bir ingiliscədə credibility, buna bir təkan vermək olar ki, məsələ doğrudan da gündəmdədir. Təbii ki, Rubinyan bunu deyir, amma bu hələ ki, bu sözdə. Real nə hüquqi bazda buna proses gedir, lakin çox ləng gedir. Biz indi sizinlə danışdıq, İrandan da danışdıq. İranda dəyişiklər oldu, İranın mövqeləri var bu tranzit yolları ilə bağlı və təbii ki, burada Rubinyan deyəndə indi hal-hazırda bizim Xarici İşlər Naziri də Vaşinqtonda görüşlər keçirir. Və bununla bağlı ki, ortada hələ ki, sübutlar ortaya gətirilməyib, hələ ki, sözlərdir. Bu sözlər biz 2 ildə eşidirik, amma yekundə hələ ki, biz bir aksiyanı görməmişik. Doğrudur, amma digər tərəfdən də biz bilirik ki, Zəngəzur dəhlizi məsələsi kommunikasiya deyəndə ilk ağla gələn məsələ odur. Ermənistan özün müəyyən problemlər çıxarırdı ortaya. Yəni imzalanan 3 tərəfli bəyanat var. Buna görə Zəngəzur dəhlizi açılmalıdır və eyni zamanda da dəhlizin açılmasında maraqlar, təkliflər var. Həm burada Avropanın təklifləri var, Qərbin daha doğrusu desək, həm Avropa, həm Amerika. Həm eyni zamanda Rusiya tərəfindən Azərbaycanın istəyi oldu ki, Azərbaycan öz ərazisinə maneəsiz keçid eləsin. Ermənistanın indi hazırda biz buna hazırıq, biz buna maraqlıyıq deməkdə yəni məqsədi nədir? Bir növ belə deyək, Azərbaycanın öz ərazimizə maneəsiz keçidi istəyirik dediyi qoyduğu tələbi qəbul etməyindən xəbər verir. Təbii bilirsiniz, Ermənistan əvvəl bir arada iki Zəngəzur koridoruna çox müsbət baxdı, sonra fikirlər dəyişdi, sonra İran faktoru ortaya düşdü, İran faktoru getdi. Yəni koridor deyəndə iqtisadi məqamdan danışın, təbii ki, bu maraqlı bir həm İranın da, həm də Ermənistanın da, həm də ki, regionun da inkişafını aparır. Avropa birbaşa qapı açır Türkiyə vasitəsilə. Lakin bir siyasi məqamlar dominant oldu burada. Fikirlər dəyişdi və bir məqamda məsələlər geriyə döndü. Hal-hazırda təbii ki, Ermənistan da anlayır ki,
regionda gedən proseslər, Amerikada gedən seçkilər, Ukrayna gedən müharibə bir sıra təzyiqlər ola bilər. Və İranın da mövqeyi deyək ki, əgər əvvəl tam şəkildə negativ idisə, axır zamanlar bir sıra məqamlarda fikirlər dəyişib və müsbət hala gəlib çıxıb. Lakin hal-hazırdakı proyektlərdə və layihələrdə verilən təkliflər hələ gözdə gündəmdə deyil. Məsələ koridorun açılması təbii ki, olacaq. Amma hansı ölkəyə nə qədər maliyyə baxımından bu xeyir verəcəyi, o məsələlər də gündəmə gəlməlidir. İran tərəfdən müsbət baxışları vurğuladınız. İranın baxışlarının dəyişmə səbəbi nədir? Və müsbət baxışlar dedikdə bu Azərbaycana tərəf, yəni Zəngəzur dəhlizinin açılması və onun fəaliyyəti ilə bağlı müsbət baxışlardan danışdınız. Elə mi? Düzgünmə başa düşdük? Yəni, müsbət baxış deyəndə əvvəlki negativ retorika getdi ikinci plana. Yəni, biz bilirik ki, bizim dörd başımız rəisi ilə də görüşlər oldu Zəngəzurla bağlı, Zəngəzurla görüşlər. Yəni, məsələlər gündəmdən biraz daha da yumuşaldı və müsbət indikatorlar ortaya gəldi. Hal-hazırki hökumətdə, hal-hazırki formalaşmış prezidentin yeni dövlətinə baxacaq ki, bu prosesdə necə gedir. Təbii ki, bir sıra pauz əmələ gəldi və Ermənistan da bundan istifadə eləmək istəyir və ola bilər ki, ikinci məqam Ermənistan vaxt almaq istəyir. Yəni, biz bilirik ki, bir-iki il bundan qabaq da belə bir siqnallar gəlir ki, bəli, biz istəyirik koridor açılmalı, sonra koridor məsələsi dayandı, bir də neqativ əməllər sonra çıxdı. Yəni, təbii ki, bir-iki aydan sonra biz onu daha da sentyabr, oktyabr aylarında biz bu prosesləri, indikatorlarını görə biləcəyik. Hələ ki, bu sözlərdir. Təbii ki, bir sıra sənədlər hazırlanır, danışıqlar gedir. Lakin nə qədər bu danışıqlar effektiv olacaq, onu biz bir-iki aydan sonra görəcəyik. Yəni, düşünürsünüz ki, Ermənistan tərəfindən verilən açıqlamalar necə ki, indiyə qədər olub, bir-birinə zid açıqlamalar olub. Ola bilər, sabah çıxsın digər bir rəsmi isə tamamilə fərqli bir açıqlama təbii, versin, yəni, eləmi? Bunu baş nazir, prezident və yaxud spiker, parlament spikeri deyəndə bu daha da nüfuzlu və daha da kredibilisi olan bir fikirdir və deyək ki, onun arxasında bir nüfuzlu bir təklif deyanır. İndi hələ ki, onlardan bununla bağlı bir açıq açıqlama verilməyib. Aydındır. Digər bir məsələlərə də toxunaq istəyirəm. Regionla bağlı kifayət qədər zəngin gündəmimiz var. Ona görə də həm də əlbəttə ki, sadəcə olaraq sülh müqaviləsi istiqamətində yox, həm də digər ölkələrin regionla bağlı açıqlamaları var. Qaluzinin bayaq bir açıqlaması var idi. Onun üzərində qısa bir belə deyək, müzakirələr apardıq gündəmdə. İndi isə istəyirsiniz də fikirlərinizi alaq. Dedi ki, Avropa İttifaqı missiyasının Ermənistanda yerləşməsi sadəcə olaraq Rusiya üçün yox, regionun digər ölkələri üçün də kifayət qədər burada təhlükə yaradır. Ona görə ki, onlar kəşfiyyat məlumatları toplayırlar burada. Sadəcə olaraq Rusiyaya qarşı yox, digər ölkələrə də. Və əlbəttə ki, eyni zamanda Ermənistan istəyir ki, bu müvəqqəti missiya daimiyə keçsin. Qaluzinin bu açıqlamasının nədən xəbər verdiyini, necə dəyərləndirirsiniz və həqiqətən də kəşfiyyat məlumatları toplayır mı Avropa İttifaqı missiyası? Yəni, belə deyək, Rusiya Xarici İşlər sözçüsünü bunu deyəndə, deyək ki, Xarici İşlər Nazimavini deyəndə, məsələ ancaq Ermənistanda olan monitorik missiyası ilə gündəmə gəlmir. Həmən monitorik missiyası 2008-ci ilin avqustunda Gürcistanda yaradılmışdı. Burada bir nöqtələr var ki, bu nöqtələr koridorlar bağlanacaq. İkinci nəzərə alsaq ki, yəni bunu mən şəxsi təcrübəmdən deyirəm. İşlədiyim vaxtlarda Gürcistanda həmin proseslərdə rast gəlmişdim. Nəzərə alın ki, Avropa Monitorik Missiyasının əməkdaşları elzam olunmuş əməkdaşlardırlar. Yəni bunlar deyək ki, BMT hansısa BMT strukturunda kontraktla işləyən adamlar deyillər. Bunlar elzam olunmuş adamlardır. Yəni Müdafiə Nazirliyindən, Daxili İşlər Nazirliyindən və Xarici İşlər Nazirliyindən əməkdaşlardırlar ki, orada fəaliyyət göstərirlər. Təbii ki, 2008-də həmin o monitorik missiyası həm Gürcistanda da fəaliyyət göstərmə effektin hərəkət görülməyib. Hərdən fikir yaranır ki, daha çox Avropa İttifaqı maraqlarına və deyək ki, planlarına xidmət edir, nəinki ölkədə olan bir monitorik missiyası kimi. Aydındır. Digər tərəfdən Rusiya prezidentinin xüsusi nümayəndəsi var. Onun Boris Titov Azərbaycana səfəri gözlənilir. Əslində, səfər çərçivəsində daha çox iqtisadi və daha sonra isə ekologiya baxımından bu istiqamətlərdə görüşlər və daha sonra isə müzakirələrin olacağı deyilir. Amma nəzərə alaq ki, beynəlxalq təşkilatlarla əlaqələr üzrə xüsusi nümayəndədən söhbət gedir. Boris Titovun Azərbaycana səfəri zamanı bizə təqdim olunan o iqtisadi, daha sonra ekoloji müzakirələrdən başqa hansı müzakirələr ola bilər? Çünki biz, yəni Rusiya ilə bağlı hansısa səfərlər, rəsmi açıqlamalar, yəni bir növ Ukrayna cəbhəsində başı qarışdığına görə o qədər də aktiv şəkildə bunu müşahidə edə bilmirik.
İndi Rusiya bilirsiniz ki, daha da aktivdir. Həm indi bu yaxınlarda, həm Hindistanın da baş naziri ilə səfər edib. Ondan qabaq Çinlə bağlı bir sıra görüşlər olub. Biz də Çinlə bir sıra iqtisadi əlaqələrə giririk. Təbii ki, ola bilər ki, müvafiq birgə layihələri. Deyəndə ki, Rusiya, yəni Rusiya, Azərbaycan yox, ola bilər Rusiya, Çin, Azərbaycan və s. formatlarda görüşlər olar. Və dediyiniz kimi, ətraf mühitlə bağlı bir sıra problemlər var. Ki, Kaspi ilə bağlı və Kaspi statusu ilə bağlı. Təbii ki, bu məqamlarda birgə layihələrin ortaya gəlməsi, gündəmə gəlməsi mövcuddur. Aydındır. Birgə layihələrin bu istiqamətdə, yəni iqtisadi, ekoloji baxımdan olacağı gözləyir. İqtisadi, yəni ola bilər ki, Rusiya, Çin, Azərbaycan, ona görə ki, deyək ki, hətta biliriz ki, Rusiya bu yaxınlarda Çinlə də bir sıra iqtisadi formalaşmış bir müqavilə bağlayıb. Azərbaycan da bu günlərdə Çinlə bir sıra məqamlarda əməkdaşlığa bir təkan qoyub və təbii ki, bu proseslər ola bilər. Aydındır. Və istəyirəm ki, əlbəttə ki, iki gündə əsas mövzumuz, müzakirə mövzumuz olan Prezident İlham Əliyevin Pakistan səfərinə də toxunaq. Artıq bugün Pakistan səfəri başa çatdı, amma səfər çərçivəsində çox önəmli bəyanatlar oldu, önəmli sənədlərin imzalanması məsələləri oldu və əlbəttə ki, Azərbaycan və Pakistan artıq uzun illərdir həm diplomatik sahədə, həm də müdafiə sənayesi sahəsində birgə əməkdaşlıq edirlər. İmzalanan bu sənədlər, əməkdaşlığın genişləndirilməsi başqa hansı nəticələrə gətirib çıxarda bilər, necə təhlillər edirsiniz? Yəni, Pakistan bilirsiniz ki, Asiyada, yaxın Asiyada ən lider ölkələrdən biridir və təbii ki, Cənab Prezidentin səfəri Pakistana, Pakistanın böyük bir hərbi sənayesi var, Pakistanın böyük bir hərbi potensialı var, regionda olan bir sözcüsü var. Yəni, deyəndə və maraqlı faktodur ki, Hindistanın baş naziri Rusiya səfər edir və biz də Pakistandayıq. Yəni, bir sıra məqamlarda Pakistan biz həmişə dəstəkləyib, yəni, 2020-ci ildə də dəstəkləyib və bu isti qardaş münasibətləri gündəmdədir. Təbii ki, investisiya məsələləri ola bilər. Biz bilirik ki, Pakistanın baş naziri investisiyalardan danışıb ki, Azərbaycanın iqtisadi maraqlarını Pakistana daha da genişləndirməyə və təbii ki, gələcəkdə Azərbaycanın Pakistanda hərbi və iqtisadi sahədə bir sərmayələrin qurulması gündəmdə ola bilər. Çox sağ olun, Əmiyyə bəy. Təşəkkür edirik. Studiyamıza gəldi, suallarımızı cavablandırdınız. Minnətdarıq. Belə ki, bir daha qeyd edək. Gündəmin bu saatında isə regiona baş verən proseslərlə bağlı müzakirələr apardıq. Ən önəmli məsələmiz əlbəttə ki, Rəcəb Tayyib Ərdoğanla Makron arasındakı görüş zamanı Azərbaycan-Ermənistan sülh prosesi ilə bağlı müzakirələrin aparılmasıydı. Çox önəmli məqamı idi. Gizli pərdə arxasında hansı məqamlar vardı? Daha sonra digər ölkələrin, həm Rusiyanın, həm İranın, həm də başqa ölkələrin regionda baş verən proseslərlə bağlı açıqlamaları və maraqlarından danışdıq və eyni zamanda da Ermənistandan kommunikasiyaların açılması ilə bağlı gələn önəmli açıqlama vardı. Bunları da müzakirə etdik. İndi isə istəyirik ki, müzakirələrimizi hərbi müstəvidə davam etdirək. Gürcüstanın müdafiə naziri İrakli Çukovaninin başçılıq etdiyi nümayəndə heyəti Ermənistana rəsmi səfərə gedib. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Səfər çərçivəsində Çikovaninin Ermənistanın Müdafiə Naziri Suren Papikyan və Baş Nazir Nikol Paşinyanla iki tərəfli görüşləri nəzərdə tutulub. Tərəflər əməkdaşlıq planı imzalayacaqlar və cari il üçün görüləcək işləri müəyyən edəcəklər. Önəmli məsələdir. Biz artıq gündəmin birinci hissəsində isə Ermənistanın digər ölkələrindən əsasən də Avstriya və Belçika ilə olan hərbi və müdafiə sənayesi istiqamətindəki əməkdaşlığı ilə bağlı müzakirələr apardıq. İstəyirik ki, elə bu istiqamətdə müzakirələrimizi davam etdirək. Hazırda isə bizlə bağlantıda olan hərbi ekspert Üzeyir Cəfərov var. Üzeyir bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Sizi və dəyərli ARB24 tamaşaçılarını salamlayıram. Çox sağ olun. Üzeyir bəy, Gürcüstanın Müdafiə Nazirinin Ermənistana səfəri önəmli səfərdir. Çünki həm Müdafiə Naziri, həm də Baş Nazirlə görüşəcək. Necə qiymətləndirirsiniz səfəri? Məqsədi nə ola bilər səfərin? Və iki ölkə arasında müdafiə sənayesi istiqamətində əməkdaşlıqlar nədən xəbər verir? Bilirsiniz, Ermənistanla Gürcüstan arasında sıx əlaqələr mövcuddur bütün sahələrdə. Son illərdə biz bunu hərbi sahədə də müşahidə edirik. Ona görə də Gürcüstanın, bilirsiniz, cənab Çikovani yeni müdafiə naziridir. İrakli Çikovani yeni müdafiə naziridir və yeni müdafiə naziri də adətən region ölkələrinin öz həmkarları ilə görüşlərinə maraq göstərir və bu görüş də həm tanışlıq məqsədi daşıyır, eyni zamanda da Gürcüstanın Ermənistanla həll edəsi bir sıra məsələləri var. Bilirsiniz ki, Ermənistana son vaxtlar NATO xətti ilə
o cümlədən ayrı-ayrı dövlətlər xətti ilə silah-sursat deməli ixrac olunur. Ona görə də o silah-sursatın xeyli hissəsi Gürcüstan ərazisindən keçir və bu məsələlər də yəqin ki, həm Suren Papkiyanla, həm də Ermənistanın baş naziri Nikol Paşinyanla görüşlərdə İrakli Çikavani tərəfindən gündəmə gətiriləcək və eyni zamanda bilirsiniz ki, Gürcüstandakı son proseslərin fonunda deməli orada təlimlər təxirə salındı. Yəni indi Ermənistanda ayın 15-dən 24-ünə qədər bir təlim həyata keçiriləcək və o təlimdə də bildiyiniz kimi Amerika hərbiçiləri yaxından iştirak edəcəklər. Ona görə bu günləri Ermənistanın bəzi belə deyək də məsləhətlərə ehtiyacı var. Mən hesab edirəm, yəni 100% düşünmürəm, amma təxmin edirəm ki, Çikavaninin bu səfərində yəqin ki, Ermənistanla müəyyən bu məsələlər də müzakirə olunacaq. Onu dediyim fürsətdən istifadə etmişkən, Gürcüstanla Amerika arasındakı təlimlər ləğv edilməyib. Bəzən mətbuatda bu cür xəbərlər də gedir. Sadəcə bir cümlə ilə deyim ki, bu təlimlər də elə bu ayın içərisində, ayın 26-sından, yəni həyata keçiriləcək. Ayın 26-sından Gürcüstanla Amerika birgə təlimləri həyata keçiriləcək. Bilirsiniz, bu təlimlərin əsas məqsədi Ermənistan ordusunun müəyyən hazırlıqlarıdır və bilirsiniz ki, Pentagon son vaxtlar təkcə Tiflisə deyil, o cümlədən Ermənistana da müəyyən deməli, önəmlər verir. Bu Qartal tərəfdaşlığı 2024 təlimləri məhz bu məqsədlə həyata keçirilir. O ki, qaldı digər dostlarımızın ola bilsin ki, marağına səbəb olacaq suallardan biri də odur ki, İrakli Çikavani hansı məsələləri müzakirə eləyəcək? Bilirsiniz, Ermənistan ordusunun müəyyən hazırlıqları var. Gürcüstanlı mütəxəssislər də bu proseslərə zaman-zaman cəlb olunurlar. Düzdür, indi son vaxtlar biraz Tiflislə Amerika arasında anti-Amerika ritorikası, yəni bəyanatlar səslənir. Amma bütün bunlara baxmayaraq, Qərb həm Gürcüstanı, həm də Ermənistanı öz orbitinə daxil etmək üçün əlindən gələni eləyir və son vaxtlar İrəvana Amerikalı yüksək çinli təkcə siyasi və hərbi emissarlar deyil. Yəni, bütün bunlar hamısı bizim gözümüzün qarşısında baş verir və bu axın da onu göstərir ki, deməli, Qərbin Ermənistanla bağlı müəyyən planları var. Düzdür, indi bəzi dostlarımız kollektiv təhlükəsi müqaviləsi təşkilatının üzvü olan Ermənistanın belə tezliklə Qərblə yaxınlaşmasını düşünməsələr var, amma mən biraz fərqli düşünürəm. Amma görünən odur ki, 2024-cü ildə Ermənistan kollektiv təhlükəsi müqaviləsi təşkilatı ilə yollarını faktiki olaraq ayırıb. Ona görə də Gürcüstan Müdafiə Nazirinin Ermənistana səfəri bir növ ola bilsin, bilirsiniz, hərbi sahə spesifik sahədir. Bu sahədə olan bütün məlumatlar ictimaiyyətə hər zaman geniş şəkildə açıqlanmır və düşünürəm ki, burada bağlı qapılar arxasında həm Suren Papikyanla, həm də Ermənistanın baş naziri ilə deməli, Çikavaninin müəyyən müzakirələri olacaq və yəqin ki, bu müzakirələrin davamı kimi yaxın zamanlarda Gürcüstanın baş naziri ilə Ermənistan baş nazirinin görüşü də həyata keçiriləcək. Çünki adətən deməli, bəzi nazirliklər arasında olan deməli, müzakirələrin son mərhələsində artıq dövlət başçıları və yaxud da hökumət başçıları qərar qəbul edirlər və bu qərarın da mən ümid etmək istəyirəm ki, Cənubi Qafqazda sülhə və əminamanlığa xidmət edəcək qərarlar olacaq. Çünki son vaxtlar Ermənistanı müəyyən dövlətlər silahlandırırlar və bayaq da qeyd etdiyim kimi hələ 2024-cü ildə yəqin ki, Gürcüstan ərazisindən böyük ehtimalla müəyyən silah-sursatlar Ermənistana çatdırılacaq. Bütün bunlar yəqin müzakirə mövzularından biri olacaq. Bir cümləni də deyim, yəni Ermənistan ordusu artıq aktiv şəkildə Qərbin keçirdiyi təlimlərdə yaxından iştirak edirlər. Yəni bu qeyd elədiyim Qartal tərəfdaşlığı 2024 təlimləri də ayın 15-dən 24-ünə qədər yəni Ermənistan hərbi poligonunda həyata keçiriləcək
Böyük ehtimalla burada onu da unutmayaq ki, Gürcüstanın da müəyyən tövsiyələri olacaq. Çünki indiyə qədər Ermənistanda bu miqyasda, yəni bu müddətdə belə təlimlər həyata keçirilməmişdi. Yəqin ki, Gürcüstanın Müdafiə Nazirinin də, cənab İrakli Çikovaninin də müəyyən məsləhətləri olacaq. Çünki Gürcüstan ordusu buna qədər dəfələrlə həm Pentagonla, həm də NATO ilə ayrı-ayrılıqda hərbi təlimlər həyata keçirib. Üzeyir bəy, digər bir məsələ də var. İstəyirəm ki, ona da fikirlərinizi alaq. Daxili İşlər Naziri Vahe Qazaryan Sünik Marza səfəri çərçivəsində Sünik Mars Polis İdarəsinin və tabeliyində olan bölmələrin əməkdaşları ilə görüş keçirib. Əslində bu görüş əsasən xəbər əhəmiyyətli deyil, amma məsələ burasındadır ki, son dövrlər biz erməni rəsmilərinin olsun, eyni zamanda digər ölkələrin Ermənistandakı səfirlərinin olsun, Sünikə olan, yəni Zəngəzura olan səfərlərini görürük. Çox tez-tez bu səfərlər baş verir. Həmin ərazilərdəki görüşləri görürük və daha sonra şərti sərhəd ərazilərinə gəlməsi və yaxud da ki, bu kimi hallar olur. Bəs bu hallar nədən xəbər verir? Yəni, nə planlaşdırılır Ermənistan daxilində? Bilirsiniz ki, bu keşiş Baqrat Qalstanyanla bağlı bir neçə ay davam edən prosesləri yenidən bəzi maraqlı qüvvələr canlandırmaq istəyirlər və böyük ehtimalla mən hesab edirəm ki, Ermənistan güc strukturlarının rəhbərlərinin də Sünikə səfərinin bir məqamı ondan ibarətdir ki, yerli aktiv fəalları xəbərdar etsinlər. Çünki görünən odur ki, aprel, may, iyun aylarında bir sıra cəhdlər oldu həmin o keşiş tərəfindən və onun tərəfdarları tərəfindən. Bilirsiniz ki, Tavuşdan deməli, may ayında bunlar yürüyüş həyata keçirdilər İrəvanın mərkəzinə, o cümlədən İrəvanın küçələrində etiraz aksiyaları həyata keçirdilər. Sonra Ermənistanın ayrı-ayrı bölgələrində müəyyən ixtişaşlar və belə deyə, etirazlar həyata keçirməyə cəhd etdilər. Böyük ehtimalla sizin də qeyd etdiyiniz kimi, yəqin ki, Ermənistan güc strukturlarının rəhbərləri profilaktik iş aparmaq üçün bu görüşləri həyata keçirirlər. Bunu yalnız belə başa düşmək olar. Çünki əvvəlcədən xəbərdarlıq edirlər ki, yenə də əgər əvvəlki itaətsizliyi və yaxud da ki, o belə deyə, sərt mövqe nümayiş etdiriləcəksə, Ermənistan polisi yenə də güc tətbiq etməli olacaq. Bunu mən bu kontekstdə görürəm, belə başa düşürəm. Yəni, bunun başqa bir anlamını görmürəm. Yəni, Ermənistanda hal-hazırda Nikol Paşinyan vəziyyətə nəzarət edir və onun üçün hər hansı bir təhlükəni hiss etmirəm. Çox sağ olun, Üzeyir bəy. Təşəkkür edirik. Suallarımızı cavablandırdınız və eyni zamanda önəmli dəyərləndirmələriniz üçün bir daha qeyd edək ki, Ermənistan daxilində baş verən proseslər var. Hansı ki, hərbi aspektdə bu proseslər üzərində müzakirələr apardıq. Müxtəlif rəsmilərin Azərbaycan-Ermənistan şərti sərhədinə, ən əsası da Zəngəzur ərazisinə səfərləri nədən xəbər verir? Bunlardan danışdıq. İndi isə digər xəbərlərimiz də var. İstəyirik ki, onların üzərində müzakirələrə başlayaq. Həm Ermənistan-Rusiya münasibətləri ilə bağlı məsələlər var. Ermənistan tərəfi Rusiyadan cavab gözlədiyi ilə bağlı, deməli, daha doğrusu Rusiyanın Ermənistandan cavab gözlədiyi suallar var. İkili münasibətlərdə bir çox problemlər var və bu problemlər hələ də həll olunmayıb. Ən əsas da KTMT-nin fəaliyyəti ilə bağlı məsələlərdir. Digər tərəfdən də Ermənistan sosial şəbəkələrdə, deməli, Azərbaycanla sərhəddə yerləşən Tavuş vilayətinin Kirans kəndində sərhəd divarı çəkilməsi ilə bağlı görüntülər yayılıb və bu görüntülərin nə dərəcədə həqiqətə uyğun olduğunu bilmirik. Bir daha qeyd edək ki, Ermənistan sosial şəbəkələrində yayılıb bu görüntülər. Divar çəkməkdə Ermənistanın məqsədi nədir? Bütün bunlar nələrdən xəbər verir? İstəyir ki, gündəmin bu dəqiqələrində də həmin mövzuları bir qədər müzakirə edək. Studiyamızın qonağı ilə əlbəttə ki, siyasi şərhçi Tamilla Qulami ilə. Tamilla xanım, xoş gördük sizə. Xoş gördük sizi və ayrıb izləyicilərini salamlayıram. Təşəkkür edirəm. İlk istəyirəm ki, mən diqqətimi çəkən divar məsələsi idi. Onun üzərində müzakirəyə başlayaq. Elə indicə gördüm ki, Ermənistan sosial şəbəkələrində belə bir xəbər var. Hətta görüntüləri də yayıblar. Demarkasiya çərçivəsində bir qismi Azərbaycanın nəzarətində keçən kəndin ermənilərlə yaşayan hissəsindən həmin araya divar hörüblər. Biz bilirik, o yolla bağlı bir çox problemlər çıxdı. Elə demarkasiya, delimitasiya prosesi başlayanda o yolla bağlı problemlər çıxmışdı. İndi həmin əraziyə də divar çəkilməsi məsələsi var. Bu divarı Ermənistan tərəfindən, belə deyək, öz başına çəkilmiş divardır. Yoxsa ki, yəni bu prosesin bir tərkib hissəsi olaraq bunu edirlər.
Əslində sosial şəbəkələrdə biz də rastladıq bu video görüntülərə. Sadəcə olaraq ümumi götürsək, biz delimitasiya və demarkasiya komissiyası var ki, sərhədlərin müəyyən olması istiqamətində addımlar atırlar və artıq Azərbaycan-Ermənistan arasında sərhədlərin müəyyənləşdirilməsində kifayət qədər dirəklərin quraşdırılmasını şahid olmuşuq. Amma həmin divarın hörülməsi məsələsinin məhz orada və kimin tərəfindən hörülməsinə bağlı hələ ki, mən etibarlı mənbələrdən biz rastladığımız bir məqamlar olmayıb. Sadəcə olaraq, bunu əgər həqiqətən də həmin divarlar hörülməyə başlayıbsa, ola bilməz ki, yəni Ermənistan bununla bağlı, ümumiyyətlə qanunu və hüquqi tərəfdən bununla bağlı qarşı tərəfə məlumat verməsin və qarşı tərəfə məlumat verilməsindən də əlavə düşünürəm ki, Ermənistan, bilirsiniz ki, Ermənistanın başnaziri Nikol Paşinyan dəfələrlə həmin ərazilərdə yaşayan sakinlərlə görüşündə də sakinlərdə hər hansı bir problemlərlə rastlaşmayacaqları demək sığortasını vermişdi və Azərbaycan tərəfinin də, hətta Azərbaycan əsgərinin etimadı ilə bağlı da, hətta belə deyək, kifayət qədər yəni çıxışlar səsləndirmişdi sakinlərdən. Ola bilər ki, bu divarların hörülməyə başlaması sakinləri sakitləşdirmək istiqamətində də ola bilər, amma ümumi götürəndə etibarlı mənbələrdən məlumatlar tam olmadığına görə hansı səviyyədə, hansı çərçivədə deməli bu addımlar atılıb və bizim ümumilikdə bir komissiya var Azərbaycan və Ermənistan arasında bilirsiniz ki, sərhədlərin müəyyənləşdirilməsi istiqamətində bu məlumat verilib, verilməyib, yəqin ki, növbəti saatlarda və günlərdə biz bununla məlumat toplayacağıq, amma ümumi götürəndə sərhədlərin delimitasiyası və demarkasiya məsələlərində bilirsiniz ki, Azərbaycan və Gürcüstan arasında da bu məsələlər müzakirə olunur. Hətta 2014-15-ci ilə qədər Azərbaycan və Rusiya arasında da sərhədlərin müəyyənləşdirilməsi istiqamətində Qəbələ tərəfindən də bu məsələlər müzakirə olunmuşdu. Ümumi götürəndə xüsusi qeyd etmək istəyirəm ki, bu məsələnin çətin bir durumda olmasını kimi dəyərləndirmək olmaz. Çünki kifayət qədər ölkələr var ki, o ölkələr arasında sərhəd müəyyənləşdirilməsi uzun illərə dayanır. Yəni bu sərhədlərin müəyyənləşdirilməsinin də sülh müqaviləsinə hər hansısa bir indi Azərbaycan və Ermənistan arasında bir riski gözlənilən imzalanması gərəkən sülh müqaviləsi var. Hələ ki bu sərhəd məsələsinin bizim müqaviləyə hər hansısa bir maneçilik törədiləcəyini düşünmürəm. Və yenə də qeyd etmək istəyirəm ki, etibarlı mənbələrdən bu divarın hörülməsi ilə bağlı və ən əsası da komissiya tərəfindən hər hansısa bir məlumat olmadığına görə tam olaraq bir fikirlər səsləndirmək də biraz çətin olur. Aydındır. Qastanyan hələ də açıqlamalar verməkdə davam edir. Düzdür, artıq demək olar ki, etirazları sönüb, amma açıqlamaları bitmir. Deyir ki, bizim ölkəmizin başında düşmən oturub və əgər Paşinyan hakimiyyətdən gedirsə, bütün bu məsələlər həll olunacaq. Çünki aparılan işlər, demarkasiya, delimitasiya məsələsi bizim konstitusiyamıza zid olaraq aparılır, deyir. Qastanyanın hələ də çırpınmasının səbəbi nədir, necə dəyərləndirirsiniz? Bir növ desək, Qastanyan üzərinə bir missiya götürüb, hər kəsə bəllidir. Məhz bu Tavuş naminə hərəkatdır, bilirsiniz ki, onun başçısıdır və keşiş olaraqdan illərlə Ermənistanın üzərində bir kilisə siyasəti var idi və illərlə Ermənistanın daxilində məhz Azərbaycanla sərhəd olan ərazilərdə və Azərbaycana aid olan torpaqlarda yaşayan ermənilərin arasında belə bir təbliğat aparılmışdı ki, xüsusilə təbliğat maşını sürülmüşdü ki, dənizdən dənizə Ermənistan olacaq, belə bir xülya ilə yaşayırdılar və artıq 2020-ci ilin 44 günlük savaşından daha dəqiq desək, 2023-cü ilin 19 sentyabrından sonra Azərbaycanın Ermənistanın demək Azərbaycan torpaqlarında daha doğrusu Ermənistanın qeyri-qanuni silahlı birləşmələri və terrorçu qüvvələrinin apardığı terror təşkilatlarına qarşı antiterror tədbirlərindən sonra biz ərazi bütövlüyümüzə şükürlər olsun ki, bərpa etdik, daha doğrusu suverenliyimizi bərpa etdik və bundan sonra artıq Ermənistanın daxilində qərbə inteqrasiya etməyə, daha doğrusu bunu xüsusi qeyd eləyək ki, Rusiyanın belə deyək də dəstəkləyən revanşist qüvvələr var idi ki, hətta Ermənistan müxalifəti içində kifayət qədər Rusiyanın siyasətini dəstəkləyən və torpaqlarımızın, onların təbiricə desək, bizim işğaldan azad etdiyimiz torpaqlar məhz bizim torpaqlardır deyə çıxışlar edirdilər və bunu erməni əhalisini də bu cür tərbiyələndiriblər. Ona görə də düşünürəm ki, artıq bu fikirlər, bu düşüncələr, bu siyasət fiyaskoya uğrayıb və Qastanyanın da sonuncu çırpıntılarıdır. Çünki, baxın, biz nəyin şahidi olduq? Baxmayaraq ki, məsəl üçün, mitinglər davam etdi, hətta həftələrlə, aylarla davam etdi, artıq o mitinglər azalan xətlə
özünü sonlandırmağa başlayır və çox təəssüflər olsun ki, hətta Ermənistanın yepiskopu belə Qaregin müraciət etdi siyasətə, müxalifətə də müraciət etdi ki, məsəl üçün əvvəlcədə düşünürdü ki, bu yəqin ki, Qalstanyanın öz başına atdığı adımlardan biridir, amma Qareginin ki, çıxış etdiyi artıq siyasilər bu məsələni öz üzərinə götürməlidirlər, hətta demişdi ki, biz vətən uğruna artıq çıxışlarımızı etdik. İndiyə qədər bizim mitinglərimizin, insanlarımızın meydana çıxmasının səbəbi vətən naminə idi. Bundan sonra artıq siyasilər bunu öz üzərinə götürməlidir. Amma biz nəyin şahidi olduq? Belə götürəkdə Köçəryanda, Sərkisyanda. Əslində, Köçəryan çox danışmadı. Sərkisyan belə, məsəl üçün, çıxışlar etdi təbii. Amma biz nəyin şahidi olduq? Biz gördük ki, heç bir siyasi müxalifət, demək olar ki, həmin mitinglərin, aksiyaların önünə keçmədi. Sadəcə olaraq, parlamentdə olan bir deputatdan başqa, Danielyan, səhv etmirəmsə, deputatın soyadı idi. O çıxdı mitinglərdə. Amma başqa biz kimisə şahidi olmadıq və Paşinyan bir növ parlamentdən artıq, hətta baxın, Seyran Ohanyanın belə biz çıxışını görmədik, qarşılarına keçdiyini görmədik həmin mitingin. Halbuki indiyə qədər dəfələrlə Qarabağla bağlı bir növ desək, Artsax onların qondarma təbiricə desək, Artsax uğrunda mübarizə apardıqlarını bəlli edirdilər. Amma Paşinyan parlamentdə nə dedi? Qeyd etdi ki, bəli, onlar bu mübarizə heç biri qoşulmadı. Çünki hətta bilirsiniz ki, Köçəryanın əmlakını belə müsadirə etdilər. Hətta həmin ərəfələrdə Sərkisyan müalicə bəhanəsi ilə Almaniyaya getdi. Bir növ bu durumun, yəni bu şəraitin bu içində olmamağa çalışdılar. Sadəcə olaraq bir efirlərdən çıxışlar etdilər. Çünki indiyə qədər müəyyən bir siyasət yürütmüşdülər. Və biz həm də nəyin şahidi olduq? Paşinyan parlamentdən birbaşa həmin müxalif komandaya qeyd etdi ki, Qarabağ sadəcə olaraq sizin hakimiyyətə gəlməyiniz üçün bir vasitədir. Yəni bundan sui-istifadə etmək lazım deyil. Biz təbii ki, unutmamalıyıq ki, Paşinyan həmin Paşinyandır ki, Qarabağ Ermənistandır nöqtə demişdi. Sadəcə olaraq 44 günlük savaşdan və 19 sentyabr 2023-cü il Azərbaycanın öz torpaqlarında keçirdiyi antiterror tədbirlərindən sonra Paşinyan öz siyasətini dəyişdi. Yəni bir növ 180 dərəcə dəyişdi və anladı ki və qəbul etdi ki, müəyyən siyasəti nəzərə alsaq, Azərbaycan 30 il əvvəlki Azərbaycan deyil və kommunikasiya xətlərinin açılması istiqamətində Ermənistanın başqa dövlətlərə, Avropa dövlətlərinə bir növ isə çıxışı da həm də Azərbaycan tərəfindən gedir. Ona görə də hətta diqqət etmişsinizsə, Ararat Mirzayanın, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın etdiyi bütün səfərlərdə daha öndə gələn məsələlər sülh müqaviləsi niyə imzalanmalıdır, kommunikasiya xətlərinin açılması istiqamətində addımlar atılması gərəkdiyini vurğulayır. Ona görə də düşünürəm ki, Ermənistan da qəbul edir ki, orta dəhliz layihəsi var və orta dəhliz layihəsində Azərbaycanın, Türkiyənin xüsusi rolu olacaq. Ona görə də Ermənistan çalışır ki, daxildə sülh müqaviləsinin imzalanması istiqamətində addımlar atsın. Amma bir də Ermənistan yenə də öz xislətindən qalmır ki, çünki bilirsiniz ki, konstitusiya dəyişikliyi olmalıdır, referendum keçirilməlidir Ermənistanda ona görə ki, onların konstitusiyasında həm Qərbi Ermənistan anlayışlı Türkiyə tərəfinin desək torpaqları var ki, öz torpaqları edir və Qarabağla da bağlı konstitusiyasında müəyyən bir maddələr var. Sadəcə olaraq Azərbaycan tərəfi də haqlı olaraq tələbdə bulunur ki, konstitusiya dəyişikliyi edilməlidir. Çünki Qalstanyanın da sizin də qeyd etdiyiniz kimi etdiyi çıxışda sülh müqaviləsi imzalanacağı təqdirdə və s. və ilaxırə delimitasiya demarkasiya məsələlərində cəmiyyəti manipulyasiya etmək istəyindən də görünən bu ki, həqiqətən də Azərbaycanın tələbi öz yerindədir və məqsədə uyğundur. Çünki əgər Paşinyan hakimiyyəti düzdür, Paşinyan hakimiyyətinin hələ ki dəyişəcəyi bir gündəmdə deyil, hətta 2026-cı ildə bilirsiniz ki, orada seçkilər keçiriləcək, 2021-ci ilin 20 iyunda məğlub Ermənistan yenə Paşinyanı seçmişdi. Və buna görə də düşünürəm ki, həm də Azərbaycan tərəfi ona görə haqlıdır ki, mütləq konstitusiya dəyişikliyi olmalıdır. Əgər Paşinyanın devrilmə məsələsi meydanda olsa və yaxud da ki, devrilsə, bu artıq sülh müqaviləsinin imzalanması qüvvədən düşmüş olacaq. Çünki əsas olan məsələ hüquqi tərəfdən də bizim müqaviləmizin ratifikasiya olunması məsələsidir. Bəli, siz kommunikasiyalar məsələsinə toxundunuz. İstəyirəm ki, mən elə gündəmin ilk dəqiqələrində müzakirə etdiyimiz məsələ var idi ki, Ruben Rubinyanın bir açıqlaması oldu. Onun üzərinə də bir dəyərləndirmələrinizi alaq. Dedi ki, Ermənistan nəinki hazırdır kommunikasiyaların açılması, hətta maraqlıdır da. Düzdür, Ermənistandan biz açıqlamalar görürdük, amma bu dərəcədə açıq formada, yəni biz maraqlıyıq deyə dilə gətirmələrini biz şahid olmurduq. Çünki Zəngəzur dəhlizi məsələsində Ermənistanın öz istəkləri var. Yəni biz istəyirik ki, öz ərazimizə maneəsiz keçək, amma onlar bura hansısa beynəlxalq qüvvələrin gətirilməsi, ya
Yəni rusların burada olmasını istəmirlər. İndi biz hazırıq, biz buna maraqlıyıq dedikdə, bu nədən xəbər verir? Yəni ki, Azərbaycan tərəfinin istəklərini qəbul mu etdilər? Hansısa bir razılaşma artıq edilibmi pərdə arxasında? Bilirsiniz ki, hətta ölkə başçısı Cənab İlham Əliyevin də ADU Universitetində, mən bunu xüsusi xatırlatmaq istəyirəm ki, çıxışlarından birində qeyd olunurdu ki, Azərbaycan Xarici İşlər Nazirliyinin fonunda bizim özümüzün sıx danışıqlar aramızda gedir. Bu artıq onun göstəricisidir ki, qeyd etdiyiniz kimi də demək ki, hər hansısa bir məhsul müqaviləsi və Zəngəzur dəhlizinin açılması istiqamətində, kommunikasiya xətlərinin açılması istiqamətində Azərbaycan və Ermənistan tərəfindən yüksək səviyyədə danışıqların deməli getməsinin, yəni biz bir növ desək dəyərləndirməsini apara bilərik. Ona görə də hətta Ararat Mirzayanın məsəl üçün xarici dövlətlərdə görüşləri zamanında, hətta Macarıstanda belə olanda bu görüşlərində biz kommunikasiya xətlərinin açılmasının marağındayıq deyirdik. Amma bunu belə bir dəyərləndirmə edə bilərik ki, məsələn, ola bilsin ki, başqa dövlətlərin yanında biz sülh istəyirik. Məsəl üçün, bugünlərdə belə Alen Simonyanın belə parlamentdən biz Azərbaycanla dağıdıcı müharibələrdən qaçmağın tərəfdarıq ifadəsini, Ruben Rubinyanın bu ifadələrini demək bir masaya qoysa, baxıb görərik ki, Ermənistan bu istiqamətdə sürətlə Rusiyadan qopmaq üçün çalışır. Yəni, qərb dünyasına da məhz göstərmək istəyir ki, mən Cənubi Qafqazda sülhün tərəfdarıyam, təhlükəsizliyin tərəfdarıyam. Bu istiqamətdə addımlar atdığını bir növdə isə yenə də qeyd edirəm ki, həm cəmiyyət üçün, həm də ümumiyyətlə dünya üçün göstərməyə çalışır ki, biz sülhün təminatçısı və yaxud daha doğrusu sülhün tərəfdarıyıq. Ona görə də düşünürəm ki, indiyə qədər istər Ararat Mirzayan olsun, istər Ruben Rubinyan olsun, hətta Paşinyanın özü belə çıxışlarında baxırıq ki, sanki sülh müqaviləsinin imzalanmasında heç bir problem yoxdur. Yalnız məsələ nədən ibarətdir? Sülh müqaviləsinin imzalanması prosesi uzanır. Və prosesin uzanması məsələsində əsas səbəbi konstitusiyanın keçirilməməsi, hələ referendumun keçirilməməsi, daha doğrusu konstitusiyanın dəyişdirilməməsi, referendumun keçirilməməsi və biz bugün Zəngəzur dəhlizinin açılmaması məsələsini görürük. Məsələn, onlar qeyd edirlər ki, 2020-ci ilin 9 noyabrından 10 noyabrına keçən gecə Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanan sazişdə bu məsələ yox idi, dəfələrlə bunu qeyd etmişlər, amma həmin bəyannamədə Azərbaycanın Naxçıvana maneəsiz keçidi, yəni quru yolunun açılması məsələsi var. Yəni bunu hər hansısa bir mütləq şəkildə deyil ki, söz oyunu ifadəsi olsun burada. Çünki Azərbaycanın Naxçıvana quru yolunun təmin olunması məhz Zəngəzur dəhlizinin açılması məsələsidir. Sadəcə olaraq Ermənistan həm də tələbdə bulunur ki, sərhədləri özümüz qoruyaq, Rusiya tərəfi olmasın burada. Yəni bu açıq şəkildə bunu qeyd edirlər. Təbii ki, Azərbaycan tərəfi maraqlıdır ki, başqa dövlətlər olmasın orada. Azərbaycan və Ermənistan sərhəd qoşunları özləri öz keçidlərini maneəsiz və təhlükəsiz şəkildə təmin etsinlər. Ona görə də zaman göstərəcək bunun, onların bu səmimiyyətinin nə dərəcədə olduğunu, hətta xüsusi qeyd edeyim ki, ölkə başçısı Cənab İlham Əliyev nə dedi? ATƏT-in Minsk qrupu məsələsində onun açıq-aşkar şəkildə Ermənistan qeyd etsin ki, yəni onun demək, fəaliyyəti indiyə qədər, daha doğrusu fəaliyyətsizliyi olub. Biz hətta onu da görəcəyik ki, görəsən Ermənistan tərəfi nə dərəcədə səmimidir öz addımlarında, nə dərəcə öz fikirlərində, bəyanatlarında səmimi olduğunun demək, zamanla şahid olacağını düşünürüm. Tamila xanım, amma digər tərəfdən də bütün bu açıqlamaların, daha doğrusu indi üzərində dayandığımız açıqlamanın Vaşinqton görüşündən sonra olmasını da göz ardı edə bilmərik. Ola bilərmi həmin görüşünə təsir olsun? Görüşlər olub, arxada yəni kulisdə olan müzakirələri də vardı. Bizə təqdim edilən əlbəttə ki, müzakirələrin bundan sonra da davam etdirilməsi idi. İndiyə qədər razılaşmaların üzərindən keçirilməsi idi. Amma bir də arxadakı danışıqlar var. Bəli, çünki Blinkendə, Ararat Mirzayanda, Azərbaycanın baş diplomatı Ceyhun Bayramovda bilirsiniz ki, görüş keçirmişlər. Təbii ki, ola bilər ki, məhz NATO sammitindən sonra Ermənistanın bu cür çıxışlar etməsi də həmin görüşün nəticəsi ola bilər. Ona görə də düşünürəm ki, yəni artıq noyabr ayına da az qalıb. Demək olar ki, Azərbaycanda COP29 tədbiri keçiriləcək. Hətta zaman-zaman bir siyasi şərhçilərin də xəbərlərdə də Nikol Paşinyanın Azərbaycana gələ biləcəyi ehtimalını da göz ardı etmirik. Ona görə də düşünürəm ki, Nikol Paşinyan əgər Azərbaycana gələcəyi ehtimalı varsa, yəni bununla bağlı artıq bilirsiniz ki, medialarda, sosial mediada da kifayət qədər çıxışlar gedir, xəbərlər gedir. Düşünürəm ki, məhz NATO sammitindən də sonra bu cür beynəlxalq görüşlərdən sonra ola bilsin ki, Azərbaycan
Azərbaycan və Ermənistan arasında kommunikasiya xətlərinin açılması, Zəngəzur dəhlizi və s. Və mütləq şəkildə Ruben Rubinyanın da etdiyi çıxış. Çünki Ruben Rubinyan hər hansısa bir qeyd edir ki, adi bir adam deyil, dövlətin bir növ desək, vitse-spikeridir və məsul şəxsdir. O dediyi sözlərdə məsuliyyət daşıyır. Hətta Alen Simonyanın belə bu iki gün ərzində qeyd etdiyi Azərbaycanla dağıdıcı müharibədən qaçmalıyıq. İfadələri düşünürəm ki, zamanla artıq sülh müqaviləsinə gedən istiqamətdə yumşalmaların göstəricisidir deyə düşünürəm. Digər tərəfdən biz bir neçə saat öncə Qaluzin açıqlamasını oxumuşduq, hansı ki, bəli, kəşfiyyat məlumatları toplaması ilə bağlı Avropa İttifaqının sadəcə olaraq Rusiya ilə bağlı narahatlığını yox, həm də bölgənin digər ölkələri ilə bağlı narahatlığını dilə gətirmişdi. İndi görürük ki, İrəvandan bir cavab gəlib, öncə o cavabı təqdim etmək istəyirəm. Ölkə və onun təhlükəsizlik sistemi ilə bağlı bütün problemlər Ermənistan hakimiyyəti tərəfindən dövlətin maraqlarından çıxış edərək həll olunur. Bu sözləri Ermənistan parlamentinin vitse-spikeri Akop Arşak Rusiya Xarici İşlər Nazirliyinin başçısının müşaviri Mixail Qaluzinin Ermənistan-Avropa İttifaqı missiyasının fəaliyyəti ilə bağlı narahatlığını ifadə edərkən bildirdiyi fikirlərə cavab olaraq deyib. Belə deyək, AKOP-un açıqlaması necə qiymətləndirirsiniz? Yəni, həqiqətən də Avropa İttifaqı orada kəşfiyyat məlumatı topluyursa, bu Ermənistan hakimiyyətinin daxili işi, öz daxili problemi ola bilməz? Yəni, belə bir açıqlama biraz absurd gəlmirmi? Təbii, əslində Qaluzinin də çıxışında həm də Ermənistanı bir növ təhdid də etdi. Birisi ki, Zaxarova da zaman-zaman bu təhdidlərdə bulunmuşdu. Sadəcə olaraq Qaluzinin də qeyd etməsində ki, Ermənistan kollektiv təhlükəsizlik təşkilatının üzvüdür. Baxmayaraq ki, Ermənistan öz fəaliyyətini müəyyən bir zamana dondurub, hətta orada üzvlükdən imtina ilə bağlı, üzvlük haqqını imtina ilə bağlı da kifayət qədər çıxışlarını biz duymuşuq. Sadəcə olaraq bu məsələdə Rusiyanın narahatlığı odur ki, Cənubi Qafqaz əlindən çıxmasın. Çünki biz nəyin şahidi oluruq? Baxın, zaman-zaman Fransanın Ermənistanı ələ almaq addımlarını da biz görmüşdük. Amma son zamanlarda biz nəyin şahidi oluruq? Təbii ki, bunu bəzən dəyərləndirmələr edirlər ki, Makronun Fransadakı seçkilərə başı qarışmışdı. Ona görə də Ermənistanla məşğul ola bilmirdi. Amma məsələ bundan ibarətdir ki, Ermənistan, demək, Fransa daha doğrusu Ermənistandan əl çəkməyib təbii ki və biz bilirik ki, Fransa Avropa Birliyi dövlətlərinin içərisində ən çox dünyada Avropa Birliyinin üçüncü güc dövləti olması uğrunda savaşır və üçüncü güc dövləti olaraqdan Ermənistanın yanında olmağa çalışır. Amma biz nəyin şahidi olduq sonradan? Amerika Birləşmiş Ştatlarının müəyyən demək Çinli demək şəxsləri Ermənistana səfər etdi. O'Brien olsun, Verma olsun. Artıq davamlı olaraq bu biz demək səfərləri gördükdə Rusiyanın bir növ desək, Rusiyanın tərəfindən yanaşsaq, Rusiyanın təbiricə desək, narahatlığının göstəricisi olaraq dövlət adamlarının Xarici İşlər Naziridir təbii ki, xüsusi bir məsul şəxsi Qaluzinin Ermənistan təhdidlərinin onların təbiricə desək normal yanaşılacağını düşünürük. Çünki Rusiya əsla və əsla nə demək bilirsiniz ki, Gürcüstan Rusiyanın əlindən demək olar ki, çıxıb, orada Cənubi Osetiya var, Abxaziya məsələsi var orada, sonra Cənubi Qafqazda Azərbaycan, bunu mən xüsusi qeyd etmək istəyirəm ki, yeganə dövlətdir ki, həm Rusiya ilə, həm Qərb ilə balanslı siyasət yürüdür. Amma bu balanslı siyasəti hələ ki, nə Ermənistan, nə də Gürcüstan yürüdə bilmir. Çünki bilirsiniz ki, qarşılıqlı olaraq münasibətlərində problemlər var. Ermənistan təbii ki, Rusiyanın müttəfiqidir. Bunu dana bilməliyik biz. İstər hərbi sahədə olsun, istər iqtisadi sahədə olsun. Həm də Ermənistan və Rusiyanın 2045-ci ilə qədər 102-ci bazasının gümrüdə yerləşdirilməsi müqaviləsi var. Ona görə də Ermənistan bir növ çapalayır. Daha çox çırpınır ki, Rusiyanın əlindən çıxsın. Amma hələ ki, Ermənistanın attığı... Amma çıxarkən Azərbaycan kimi sadəcə öz strategiyasını qurub siyasətini yürütmək yoxdur, qərbə yönələrək çıxmalı. Siz niyə? Çünki Ermənistan indiyə qədər Azərbaycan elə bir dövlətdir ki, gəlin bunu etiraf edək ki, Cənubi Qafqazda xüsusi strateji bir məkandadır və xüsusi olaraq geopolitik elə bir məkanda yerləşib ki, dünya dövlətlərində əgər bugün, məsəl üçün zaman-zaman illər öncədən Azərbaycanı kiçik bir dövlət adlandırması məsələsi olsa belə, Azərbaycan xüsusi bir əhəmiyyət kəsb edir Cənubi Qafqazda və dünya dövlətləri üçün də. Əgər orta dəhliz layihəsində, məsəl üçün, qərb dövlətləri, dünya dövlətləri Rusiyanın demək, çıxışına
embargo sanksiya tətbiq edibsə, bu orta dəhliz layihəsində Azərbaycanın Türkiyənin Qazaxıstanın Çindən gələn yolda bir xüsusi əhəmiyyət olacağı yolunda. Ona görə də bu məsələlərdə heç bir halda Ermənistan bu fürsəti əlindən qaçırmaq istəmir və düşünür ki, baxmayaraq ki, baxın Putin də çıxış olmuşdu ki, kiçik dövlətlər zaman-zaman məhv olub, yox olub gedəcək. Bunu bir növ desək, Ermənistana da mesaj atmış kimi oldu. Çünki Ermənistanın mövcudluğu Cənubi Qafqazda kimsəyə sir deyil ki, məhz Rusiyanın himayədarlığı ilə olmuşdu. Ona görə də bir növ Rusiya Ermənistana qarşı münasibətində nankör övlad rolundan çıxış etmiş kimi görünərəkdən və haqlı tərəfini göstərmək olar ki, Ermənistan bugün təbii ki, istəyir ki, müstəqil bir dövlət olaraq addım atsın, hətta dəfələrlə Paşinyan belə çıxışlarında, beynəlxalq təşkilatlarda istəyib ki, həmişə də vasitəçisiz. Azərbaycan tərəfi xüsusi tələblər etmişdi ki, Azərbaycan və Ermənistan heç bir vasitəçi olmadan çıxış etsin. Bilirsiniz ki, danışıqlar əsnasında, masada danışıqlarda Ermənistan daimi tələb edirdi ki, başqa dövlətlər, qərb dövlətləri görüşdə olsun. Amma Azərbaycan tərəfi təbii ki, vasitəçisiz bir görüşlərin olmasını istəyirdi. Hətta bunu 2023-cü ilin, səhv etmirəmsə, 7 dekabr tarixində, əsirlərin dəyişdirilməsində biz dünyaya göstərdik ki, Ermənistandan vasitəçisiz çıxış edə bilərik. Və Ermənistan hiyləgər addımlar atır, xüsusilə də Paşinyan hakimiyyəti və bir daha anlayır ki, onun yeganə şansı bugündür, bu dönəmdir və bu dönəmdə dünyaya yeni müstəqil bir Ermənistan təqdim etmək istəyir. Hətta parlamentdə çıxışlarında belə Ermənistan cəmiyyətinə də açıq-aşkar danışanda bəyanat verdi ki, real Ermənistanla xəyali Ermənistan bunu ifadə etmişdi ki, ziddiyyət təşkil edir. Və ona görə də düşünürəm ki, Paşinyan bugün hələ ki balanslı siyasət yürüdə bilməməsinin səbəbi Rusiyadan asılı vəziyyətdə olması və Rusiyanın onu nankör övlad qismində dəyərləndirilməsi tərəfindən ola bilər. Ona görə də Azərbaycan kimi siyasət yürütmək üçün ən azından Azərbaycan kimi həqiqətən də köklü bir tarixə malik olmaq lazımdır və bugün Birləşmiş Millətlər Təhlükəsizlik Şurasının sərhədlərin müəyyənləşdirilməsi istiqamətindəki məsələləri götürsək, maddələri götürsək, Ermənistanın özünün belə kiçik bir 9000 kilometrdən bu tərəfə gəlib, bugün 29000 ərazisi var. Ona görə də çalışır ki, məsəl üçün, hansısa bir istiqamətlərdə addımlar atsın ki, o torpağı qoruyub saxlasın. Amma təəssüf ki, hələ ki, bu balanslı siyasəti yürütməyi bacarmır. Təşəkkür edirik. Mən çox sağ olun, dəvətimizi qəbul edib studiyamıza gəldi, suallarımızı cavablandırdınız. Belə ki, gündəmin bu saatında da ölkənin, regionun və dünyanın müxtəlif ərazilərində baş verən proseslər üzərində müzakirələr apardı, həm də təhlillərimiz oldu. İndi isə müzakirələrimizi bu saatlıq tamamlayırıq. Sağ olun, salamat qalın.